2024-cü ildə Azərbaycanda cari əməliyyatlar balansının profisiti 10,3 milyard dollar olacaq və ümumdaxili məhsulun 12,7%-ni təşkil edəcək. Bu barədə The Economist qrupun araşdırma və təhlil bölməsi olan Economist Intelligence Unit-in ölkə ilə bağlı proqnozunda bildirilib. Ad çəkilən bölmənin gözləntilərinə görə, cari əməliyyatlar balansının profisiti 2025-ci ildə 9,6 milyard dollar, 2026-cı ildə 9,8 milyard dollar təşkil edəcək, 2027-ci ildə 11 milyard dollara, 2028-ci ildə 12 milyard dollara yüksələcək. Bu isə müvafiq olaraq ümumdaxili məhsulun 11,2%, 10,8%, 10,9% və 11% deməkdir. Qeyd edək ki, Azərbaycan Mərkəzi Bankı 2024-cü il üzrə cari əməliyyatlar balansının profisitini 7 milyard dollar civarında proqnozlaşdırıb.